Günahdan sonra istəyirsənsə bəla olmasın. Onun yeganə yolu üzrxahlıqdır, istiğfar eləməkdir. Amma sən günah eləyirsən dalbadal, bəla da gəlmir, çox qorxulu bir haldır. Əgər səndə istiğfar halı yaratmadısa bu, deməli Allah əzabı qiyamətə saxlayıb. Danışmışam barəsində bir cavan, bir güya öz zamanında bir dindar adam idi. Həzrət Musa əleyhissalama dedi ki, mən günah eləyirəm, dalbadal heç mənə bəla vermir Allah. Bəs deyirsiniz axı günaha görə cəza var. Mən nə qədər eləyirəm, mənə cəza vermir. Biraz da məğrur danışır. Gedir Həzrət Musa Allaha deyəndə Allah ona buyurur ki, ona deyən ki, ən böyük bəlanı ona vermişəm ki, münacatımdan ləzzət ala bilmir. Mənlə danışmaqdan ləzzət ala bilmir. Yəni, bir insan günah eləyir, ona bəla gəlmirsə, arxayın olmasın. Bəlkə o bəla budur ki, bunda istiğfar halı yaranmır. Üzrxahlıq, peşmançılıq halı yaranmır. Bu özü ən böyük bəladır.